Allahu akbar, Allahu akbar. Həzrəti Zəhra sallallahu əleyhənin məqamından, mənzilətindən danışmaq mənim kimi biçarə bəndiyə yəni layiq deyil. Bu məqamdan İmam Zaman ağa danışa bilər, bu məqamdan Əhl-i Beyt danışa bilər. Yəni biz çarəsizik bu məqamı şərh eləyək, vəsf eləyək. Bu bizim həddi-hüdudumuz çərçivəsində deyil. Biz xanım Fatimənin üstünlüyündən bəhs edəyək. Amma o ki, Əhl-i Beyt buyurubdur, Əhl-i Beyt o xanımın barəsində sözlər deyibdir, onu sizə çatdırırıq. Başqa xanımın məqamını dərk eləmək çox çətin və çox mübarək bir işdir, əgər insan bu xanımı dərk eləyə bilsə. Dərk eləyə bilsə, nicat tapmış olar, elə bil cənnətə daxil olubdur. Həzrəti Fatimənin məqamını dərk eləyən şəxs. Necə ki, Qədr surəsinin təfsirində imamlarımızdan hədisdir. İmam Sadiq əleyhissalam buyurur ki, Qədr gecəsində məqsəd Leylətul Qədri Fatimə. Qədr gecəsi anam Fatimədir. Buyurur ki, Fəmən ərəfə Fatimə haqqə mərifətihə. Əgər deyir, bir kəs tanıya Fatiməni və onun haqqına mərifət tapa, onun haqqını mərifətlə tanıya bilər, fəqət ədrakə leylətul qədr. Onda dərk eləmiş olar Qədr gecəsini. Qədr gecəsi bizə nəyi bəyan eləyir? Bir belə hədislər ki, nəql olunub ki, Qədr gecələrində çalışın gecəni sübhəcən oyaq qalasız, əhya saxlayasınız, dualar eləyəsiniz, ibadət eləyəsiniz. Bunun da şərhini Allah Qur'an-ı Kərimdə bəyan eləyir ki, min aydan üstündür. Leylətul Qədr, xeyrun min əzdi şəhr. Allah buyurur ki, min aydan xeyirlidir. Yəni, ilə də çevrəndə 84 ilə bərabərdir. Buyurur ki, gecəni sübhəcən ibadət eləyin, gecəni sübhəcən oyaq qalın, dərk eləyin Qədr gecəsini. Elə Qədr gecəsi bundan ibarətdir ki, birinin hacəti var, gəlsin hacətini alsın. Birinin ruzisi azdır, ruzi istəsin. Birinin xəstəliyi var, o xəstəliyə şəfa istəsin. Bundan ibarətdir Qədr gecəsi. İmam buyurur ki, Leylətul Qədri Fatimə. Qədr gecəsi Fatimədir. Əgər Qədr gecəsini dərk elədin, Fatiməni dərk eləmiş olursan. Hədis buyurur ki, insanın bir illik təqdiratını Allah Qədr gecəsində yazır. Bir illik Allah onun ruzisidir, onun başına gələn hadisələrdir. Qədr gecəsində o təqdiratı qərar verər. Bəs sən Qədr gecəsini dərk eləsən, Fatiməni dərk eləmiş olursan. Allah əslində bizə deyir ki, bu təqdirat qalsın bir kənara. Bu gecə mən sizi dəvət eləyirəm, gələsiz Fatiməni tanıyasınız. Biləsiniz, sizin təqdiratınız Fatimənin əlindədir. Kulli bəşərin anasıdır. Ummu xilqətdir, birinci xütbədə qeyd elədir. Biraz qayıdıram birinci xütbəyə ki, anlayaq tam bəhsimizi. Ummu xilqətdir Fatiməyizə. Əgər dərk eləyə bilsən Fatimə-i Zəhranı, elə bil, bütün təqdiratını həll eləmiş olursan. Xanım Fatimə Ummu Əbihadır. Xanım Fatimə Ummu Ənbiyadır. Xanım Fatimə Ummul Xilqətdir. Xanım Fatimə Ummu Təkamuldur. Kamilləşməyin, kamilliyin anası Fatimədədir. Dərk eləsək əgər Fatimə-i Zəhra salamullahi əleyhanı, həyatımız dəyişər, təqdiratımız dəyişər, ruhumuz dəyişər. Allah deyir ki, mən yaşayışın, həyatın, hərəkətin, insaniyyətliyin, hər şeyin anasını Fatiməni qərar vermişəm. Ərvahların anasını, ruhların anasını Fatiməni qərar vermişəm. Bəs onda Fatimə ummu kullu ərvahdırsa bizim də anamız hesab. Təhsiyyətlər özlərinə çıxmasın ki, Fatimə bizim anamızdır. Fatimə ümmül xilqətdir, yaranmışların hamısının anasıdır, hamısının əslisidir, hamısının həqiqətidir. Sadəcə olaraq dərk eləmək lazımdır ki, Fatimə kimdir? Budur kim bizim üçün nümunədir xanım Zəhra. Xanım Zəhranın ətəyinə əlimizi çatdırsaq, mütləq şəkildə nicat taparaq. Mütləq şəkildə dünyamız və axirətimiz xeyrə çevrilir. Başqa bir hədisdir ki, buyurulur,
Fatimə Ummul Əyimmətin Mücəba, Fatimə imamlarımızın anasıdır. Bu hədisdən iki məna çıxır. Fatimə imamların anasıdır, İmam Həsənlə İmam Hüseyn əleyhissalamın da anasıdır. Yəni bunu İmam Həsən və İmam Hüseyn Həzrəti Fatimə sallallahu əleyhədandır. Və hədis buyurur ki, Ummul Əyimmə bütün imamlarımızın anasıdır. İmamlarımızın anasıdır, yenə bəyan edirəm. İmam Həsən, İmam Hüseyn ağanın anasıdır. Hədisdə var ki, Fatimədən nə qədər dünyaya evlat gəlsəydi, Allah onların hamısını imam qərar verəcək. Əgər Möhsin əleyhissalam sikt olub düşməsəydi, o da imam olacaqdı. Yəni, bunu hədis bizə bəyan edir. İmamət tacını Həzrəti Fatimə əlinlə evlatlarının başına qoyur. İmam Həsən əleyhissalamın mübarək başına İmamət tacı Fatimə salamullah əleyhanın əlinlə qoyur. İmam Hüseyn əleyhissalama həmçinin, ta İmam Zaman əleyhissalama kimi də həmçinin. Niyə bəs iki İmam Həsən və İmam Hüseyn əleyhissalamdan başqa o biri imamlar ki, xanım Fatimədən deyildi ki, İmam Zeynal Abidin əleyhissalam, İmam Hüseyn əleyhissalamın övladı idi. Süd bu başqa bir bəhsdir, onu başqa vaxt inşallah bəhs edir. Hər iki cəhətdən gedir, Həzrət Fatimiyə yetişir. Bu bir bəhs. Amma zamanə imamı ki, zuhur eləyər, İmam Zaman əleyhissalam, imamət məqamındakı indi bizim zamanəmizin imamı Həzrət Məhdi əleyhissalamdır. Hədisdir ki, buyurur ki, biz yaranmışlar üçün höccəti, anamız Zəhra da bizim üçün höccətdir. İmamlar hamısı Həzrəti Zəhranı ana deyə xitab eləyiblər. Baxın, nübüvvət və imamətin arasında bir xanım höccət olaraq, imamlarla ənbiya arasında bir xanım qədər. 124 min peyğəmbər, 12 imam, bunun arasında bir xanım. Allah feyzi bu xanımdan verir onlara. Onların o məqama yetişməyi bu xanımın əlindəndir. Ummut təkamuldur. Kamilliyin anası Fatimədir. İmam Zaman ağa zuhur eləyəndə o həzrətin özü buyurur ki, yəmləul ərdi bil qisti vəl ədil. Mən yeryüzündə ədalətlə ədaləti bərqərar edərəm. Mən zuhur edəndə buyurur ki, yeryüzündə ədaləti bərqərar edərəm. Ondan imam nə buyurur? Buyurur ki, ədaləti anam Zəhranın ədalətinlə, o ədalətli özümə nümunə qərar verib, yeryüzündə haqqı ədaləti bərqərar edir. Demir ha, atam Əlinin ədalətindən yeryüzündə hökm sürərəm. Deyir, anam Zəhranın ədalətindən yeryüzündə haqqı ədaləti bərqərar edirəm. Ədalət nədir? Ədalət tərif eləyirlər ki, ədalət odur ki, hər şeyi öz yerində qərar verəsən. Hər nə varsa, onu öz yerində qərar verəsən. Misal üçün, biri nazirdir. Çobanı aparsan, qoysan nazirin yerində. Buna ədalət deməzdir. Və yaxud bir nazirdir, savadlı bir şəxsdir, onu gətirsən, qoysan çoban. Bu ədalət olar, xeyr. Ədalət odur ki, hər şeyi öz yerində qərar verəsən. Biri çobandır, başına əmmamə qoyurlar, olur ruhani. Olmaz ki, buna ədalət deməzlər ki. Ədalət odur ki, hər bir şeyi öz yerində qərar vermək. İmam Zaman əleyhissalam zuhur eləyəndə o həzrət buyurur ki, anam Zəhranın ədalətinlə mən idarəçilik eləyərəm. Xanım Zəhranın ədaləti hara bağlıdır? Hər şeyin əsliyyətinə. Hər şeyin əsliyyətinə. Çünki Allah Fatimədə təcəlli eləyibdir. Fatimədə Allah öz cəmaliyyə və cəlaliyyəsini Fatimədə zahir edibdir. Fatimə nə? Yəni bir gözəllik. İmam Zaman ağa yeryüzünü elə bir gözəl hala salar ki, insanlar Fatimənin ədalətinə baxanda Allaha aşiq olarlar. İmam Zaman ağa da ədaləti o cür nə bərqərar eləyərkən yeryüzündə hamı xanım Fatimiyə aşiq olar, Fatimənin ədalətindən də Allaha aşiq olar. Ona görədir ki, hədis buyurur ki, imamlarımızın anasıdır. Fatimə-i Zəhra salamullahi aleyhə imamlarımızın anasıdır. Bu əyyam-əyyam-ı Fatimiyyədir.
And olsun Allaha, mərhum Fazil Lənkərani rəhmətullah əleyhin, bir dənə sözü var idi. Buyururdu ki, İslam iki şeylə diri qalır. Bir, Mahi Muharrəmlə, İmam Hüseyin əleyhissalamın məhərrəmliyinlə, aşurasınla. İkinci buyururdu ki, Əyyam-ı Fatimiyyə ilə. Və o, böyük şəxsiyyət də heç zaman Əyyam-ı Fatimiyyəni boş keçirməyibdir. Heç zaman öz Hüseyniyyəsində həmişə Əyyam-ı Fatimiyyəni bərqərar edərdi və öz vəsiyyətində də evladına yazıb ki, ta ki nə qədər gücünüz var, nə qədər imkanın var, Əyyam-ı Fatimiyyə təxirə düşməsin. Budur ki, o təvəssüllərdir ki, bizim əlimizi aparıb çatdırır xanım Zəhranın ətəyinə. Budur ki, Allahdan istəyək ki, Allah təbarik təala bizə Həzrət Fatimə-i Zəhra salamu və aleyhədən ayrı salmasın inşallah. Amin.